Qatar 6 saatdə 300 kilometr yol qət etmişdir. Yəni 300 kilometri bölsək 6 saata bunun sürətini tapmış olacağıq. 300'ü bölsək 6'ya, demək bunun sürəti nəymiş? 50 kilometr saatıymış. Sonra sürətini saatda 10 kilometr azaltmış. Yəni ikinci sürəti yəni bu 40 ilə gedib. 40 kilometr saatla gedib və bunu da 4 saata getmişdir. Yəni 40 vur 4 bərabərdir 160 kilometr daha gedib yəni. Buradan Qatar cəmi neçə kilometr yol getmişdir? Birinci demişdi bizə 300 kilometr gedib. Daha sonra da 160 kilometr getdi. Demək cavabımız nə qədər? 460 kilometr gedib. 300 gələk 160 uşaq məsələləri deyə bilərik. 5-ci 6-cı sinif səviyyəsində məsələlərdir. Amma məntiqdə bizə bunlar düşür. Yəni bu magistraturaya qəbul olmaq üçün, dövlət qulluğuna qəbul olmaq üçün belə suallar düşür. Və bu sualları eləyərək daha çətin suallara keçə bilərik uşaqlar. Qatar saatda 6 kilometr, 300 kilometr qət etmişdir. Sonra sürətini saatda 10 kilometr azaltmış və qalan məsafəni 4 saata getmişdir. Yəni birinci tapırıq ki, Qatar əvvəl neçə kilometr saat gedib, sürəti nə qədərmiş? 50 imiş. Sonra 10 çıxdıq, aldıq 40. 40 saatda 40 gedərək 4 saat gedib və 160 saat yol gətirib, 160 kilometr yol qət edilib. Bu 300 ilə də 160'ı topladığımızda aldıq 460 aldıq. 460 bizim doğru cavabımızdır.